İSAQ'ın tələbəsi ola bilərsiniz. Yəni onunla əlaqədar, un məmulatlarının əlaqədar əlaqəli olan nə ki düşmüşlər varsa, hamısının belə deyim incəliklərini, hazırlanmasını sizə öyrədəcək və İSAQ'ın Instagram səhifəsində var. Hansı ki @ şif aşağıda xətt İSAQ yazırsınız və daxil olursunuz səhifəyə və İSAQ'ın orada əl işlərini görə biləcəksiniz. Və kimsə məsələn artıq bilir, sadəcə təkmilləşmək istəyir, o zaman yenə də İSAQ'a müraciət edə bilərsiniz. Çünki həqiqətən də çox professional, səliqəli bir usta. Ona görə yox ki bizim qonağımızdır. Bax burada hər dəfə çağırır. Yox, biz də yəni bura hər kəs çıxa bilməz. Biz də seçirik. Yəni bizim prodüserimiz Rübiyə xanım var ki, ələnir ən professionallarını, ən işinin bilicilərini bax belə bizim studiyaya bura dəvət edir. Və ona görə də Rübiyə xanıma təşəkkür edirəm ki, yəni gələn qonaqlarımızın dilinə görə bilinçəyi var da. Həm gözəl bişirirlər, həm də ki o bildiklərini paxıllıq etmədən gözəl qramına qədər, milli qramına qədər hamısını bizimlə paylaşırlar. Bax belə. Yağlamırıq da biz kağızı. Yox, belə yağlı kağıza da biz qoyuruq. O yapışmır, ona ehtiyac yoxdur yəni yağlı. Bu pişəndə aramamayacaq, sadəcə belə yapışdırdım. Yox. Yox. Mən elə bunu boxçaya yiyəcəksən.